Vətən müharibəsi döyüşləri zamanı yaralanan Sumqayıtlı qazilər daim diqqət və qayğı ilə əhatə olunublar. Allah ölkəmizi bundan sonra da biz özümüz hamımızda parlaq görəcəyik inşallah. Üstümüzdə Cənab İlham Əliyev olmaqla Allah ona can sağlığı versin, Allah ona uzun ömür versin. Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndələri torpaqlarımızın erməni işğalçılarından azad edilməsi uğrunda başlanan vətən müharibəsində yaralanan əskər və zabitlərimizi mütəmadi olaraq evlərində ziyarət edir, qazi ailələrinin problemləri ilə maraqlanır. Onlara ərzaq və maddi yardımlar çatdırırlar. Mən də prezidentimizə çox böyük təşəkkür edirəm bu torpaqlarımızı alıb qaytardığı üçün bizə. Qeyd edək ki, sentyabrın 27-sindən başlanmış vətən müharibəsi uzun dövlətçilik və hərb tarixi olan Azərbaycan xalqı üçün fərqli oldu. 30 ilə yaxındır düşmən tapdağında olan torpaqları azad etmək hər bir azərbaycanlının ən vacib arzusu və diləyi idi. Və çox sevindirici haldır ki, artıq bütün işğal altında olan torpaqlarımız azad olunub. Qarabağ Azərbaycandır. Bəli, şəhidlərimiz də, yaralılarımız da bizim azadlıq, müstəqillik, yenilməzlik, qəhrəmanlıq simvolumuza çevrildi. Ali baş komandamıza təşəkkürümü bildirirəm ki, neçə illərdir biz gözləyirdik ki, torpaqlarımız alınsın və mən könüllü olaraq getmişəm, gözlədiyimə görə getmişəm ki, torpaqlarımızı alınsın, alındı da torpaqlarımız. Məhz onların sayəsində 30 ildir xalqımızın həsrətində olduğu torpaqlara, hər bir şəhərə, qəsəbəyə, kəndə qayıtdıq. Qarabağda artıq Azərbaycan bayrağı dalğalanır. Allah Cənab Ali Baş Komandanımıza, Cənab Prezidentimizin canı sağ eləsin ki, bugünkü gündə komandanlıq əsasında torpaqlarımız geri qayıtdı. Bu qələbə münasibətindən hamısını təbrik edirəm. Bildirək ki, Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, Ermənistan Respublikası tərəfindən işğal olunmuş ərazilərin azad edilməsi uğrunda aparılan döyüşlərdə əsl qəhrəmanlıq nümunəsi, misilsiz şücaət və rəşadət göstərib. Millət üçün, bu dövlət üçün, bu torpaq üçün döyüşmək dəyər. Yenə də Allah şəhidlərimizə rəhmət eləsin, olan ruhlara şad olsun, ailələrinə səbir. Yəni, yaralılarımıza, qazilərimizə, qalan orada bu dəqiqə əziyyət çəkən qardaşlarımız can sağlığı versin. Xalqımızın bir sıra igid övladları işğalçı düşmənə qarşı həyata keçirilən əməliyyatlar zamanı şəhid olub, sağlamlığını itirib. Azərbaycan Respublikasında hərbi qulluqçuların və şəhid ailələrinin sosial müdafiəsi və onların rifahının yaxşılaşdırılması daim dövlət siyasətinin əsas tərkib hissəsi olub. Bu istiqamətdə geniş dövlət dəstəyi mexanizmləri formalaşdırılıb. Onlar hər tərəfli dövlət qayğısı ilə əhatə olunublar. Bununla yanaşı şəhid ailələrinin və vətənin müdafiəsində iştirak edən şəxslərin maddi sosial vəziyyəti yaxşılaşdırılması daim vətəndaş cəmiyyətinin də diqqət mərkəzindədir. Azərbaycan xalqı xeyirxahlıq, fədakarlıq və humanizm prinsiplərini rəhbər tutaraq təmənnasız kömək ənənələrini davam etdirir. Vətəndaşlarımız, xarici ölkələrdə yaşayan soydaşlarımız, sahibkarlar, humanitar və digər təşkilatlar şəhid ailələrinin və hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə, maddi, tibbi və digər sosial xərclərin ödənilməsinə yardım sahəsində həmrəylik nümayiş etdirirlər. Bildirək ki, Ermənistanın sentyabrın 27-sində ölkəmizə qarşı növbəti hərbi təxribatına cavab olaraq Azərbaycan ordusu Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında torpaqlarımızın işğaldan azad edilməsi uğrunda dəmir yumruq əməliyyatına başladı. Silahlı qüvvələrimizin şəxsi heyəti vətən müharibəsində qəhrəmancasına döyüşərək Ermənistan ordusuna sarsıdıcı zərbələr endirdi. Ermənistanın işğal altındakı torpaqlarımızda illər ərzində qurduğu mürəkkəb konstruksiyalı mühəndis istehkam və bunker sistemləri darmadağın edildi. Qarabağın tacı olan Şuşa şəhərinin azad edilməsi ilə düşmən kapitulyasiya aktını imzalamağa məcbur oldu. Bu, dünya hərb tarixinə düşəcək unikal hərbi əməliyyatlardan biri idi. Bugün bütün şəhid ailələri və qazilər Prezident İlham Əliyevin himayəsi altındadırlar. Elə müharibə bitəndən sonra ilk görüşün qazilərlə keçirilməsi bunun əyani sübutudur. Onu da vurğulayaq ki, Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralıların və şəhid ailələrinin təminatına dəstək fondunun, yəni Yaşad fondunun yaradılması haqqında da fərman imzalayıb. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.